Virgil'ə görə Troya müdafiə qəhrəmanlarından biri olan Eney, Kartaç kraliçası Didona Troyanın son günü vaqiyələrini, bu şəhərin 10 illik bir mühasirədən sonra Yunanlıların hiləsi və Troyalıların qəfləti yüzündən nasıl bir gecə basqınına uğradığını, yigitcə qavğaya rəğmən sarayı ilə bərabər yıxıb yıxıldığını və kral Priamın boğazlanıb öldürüldüyünü hekayə edərkən, o fəlakət gecəsi kendi ailəsinin başından keçənləri də şöylə anladır. Sayın hökümdarımız, ağ saçlı qoca Priam, boğazlandı gözümün önündə getdi qurban. Bu acıqlı görəyin qarşısında inlədim. Xatirə gəldi babam, qarımla oğlum Askan. O təhlükəli anda möhtacdılar yardıma. Çox keçmədən evimiz ediləcəkdi yağma. Ətrafıma baxındım, bir arkadaş aradım. Bana yardım edəcək kimsəyi bulamadım. Görmək istəyərək yurdun fəlakətini, ölümü öneyleyen yoldaşlarımın kimi, təpəsindən sarayın kəndini attı yerə, yaxdı kimi kəndini atılıb ateşlərə. Bir aralık dolaşıb göz gəzdirdim ətrafa, gözüm ilişdi Vesta məbədindən mehraba. Aydınlıqdı ortalıq yüksələn alovlardan, bir dənə görəyim ben, Leda'nın qızı Helen. Sığınmışdı oraya Argolidin, Truadın, zəbanisi, bəlası, qəhbə uğursuz qadın. Həm benim vətənimdə, həm kəndi vətənində. Bütün fəlakətlərə oydu birinci səbəb. Bütün çəkdiklərimiz onun yüzündəndi həb. Sağınaraq gözlərdən ateş tapınağında o qurtulacağını sanmışdı intiqamdan. Əcəba o məbəddə bulacaq mıydı aman? Hansı Yunanlı erkək, hansı Troyalı ər? Bir çox acıq söndürmüş bu qariyə əhv edər. Unudurmu Menelas gördüyü həqarəti, görüncə qarşında canlar yaxan afəti. Birdən-birə öfkəmdən döndüm bən bir çılğına. Öc almaq için həmən qıyacaqdım canına. Nə, bizi böyle yumsuz bir hərbə sürükləyən, bu qadın sağ qalacaq, çapmayacaq cəzaya, bir zəfər törənilə gedəcək İspartaya, bizim qadınlarımız yürüyəcək peşindən. Yad əllərdə olacaq onun xəlayiqləri. Yurdumuzun məhvinə səbəb olan bu qarı. Qovuşacaq evinə, barxına, qocasına, evində buraxdığı kəndi çocuklarına. Görəcək xəsmini, əqrabasını təkrar. Halbuki şu Troya yandı onun narına. Onun yüzündən qoca Priam edildi qurban. Şu qıyıda yıllarca qanlar axdı sel kimi. Bunca yiğitlerimiz uğuruna can verdi. Artık yeter, vücudu qalxmalıdır ortadan. Bir kadını öldürme şanlı bir iş değilse, bir canavar geberden alqışlanır elbette. Hazır burada fürsat elime keçmiş iken, vətənimin öcünü alayım bu afetten. Gözümü qan bürüdü, sarıldım qılıncıma. Birdən-birə karşımda qaranlığın içinden. Parlak bir nur belirdi, göründü Venus ana. Heç bir zaman görmədim onu bu qədər gözəl. Əbədi gözəlliyin o tanrısal ecəsi. Tutdu benim qolumu, şu sözleri söylədi. Ne yapıyorsun oğlum, ağlını oynattın mı? Bu hiddətə səbəb nə, zavallı bir qadın mı? Nədən böyle köpürdün, niçin unuttun beni? Niçin düşünmüyorsun biraz kendi aileni? Niçin bıraktın yalnız qoca baban Ankizi? O yaşda bir ixtiyar nasıl kendini savqar? Quşatmaqda hər yandan düşmən məhəllənizi. Unutma ki, evində bir də coluq çocuk var. Sən qarını, oğlunu heç etməz misən maraq? Bu qarğaşalıqda kim onları qoruyacaq? Dəmin qızıl alovdan, can yaxıcı dəmirdən. Bən qorudum onları, erdirdim səlamətə. Bu fəlakətə səbəb nə Pirusdur, nə Helen. Olimpin tanrıları qızmışlar bu dövlətə. Onlardır bu qurumu təməlinə də yıxan. Onlardır Troyanı ateşə verib yaxan. Tanrıları bir duman fani gözlərdən saxlar. Qaldırayım pərdəni, sana görünsün onlar. Seyret, ulu bir aləm bu qissədən hissə qap. Sonra dinlə əmrimi və nə dersəm onu yap. Şu yanda bir yığındaş torpaq görüyor musun? Təməlindən devrilmiş qoca qala divarı. İşte əlində yaba dəniz tanrısı Neptun.
Qatmış tozu dumana yıxıyor şu hasarı. Şimdi eski kapının önünə bax, orada düşmən alaylarına kimdir edən komanda? Tanıdın mı Yununu, öc güdən ilahəni? Əlində bir qılıç var, bax nə qədər öfkəli. Bir də bu tərəfə bax, şu bürcün təpəsində əlində qorxu saçan Ejit adlı qalxanı. Görünüyor Minerva, nurdan bir sis içində. Böyük Jupiter belə şımartıyor düşmanı. Üzərinizə odur ilahları sövq edən. Oğlum, çəkil buradan, bu təhlükəli yerdən. Əbəsdir ilahların hökmünə qarşı durman. Haydi, vaxt keçirmədən, qoş babanın evinə. Maraq etmə, qorurum yolda səni düşməndən. Təhlükədə oğlunu buraxırmı bir annə? Bu sözdən sonra Venus oldu gözümdən nihan. Görünmədən kimsəyə bən də çıxdım saraydan. Yoxdur artıq faydası bu yurdu savğamanın. Hər tərəfi sarıyor, ilərliyordu yanğın. Bütün cinlər, pərilər düşmən kəsilmişlərdi. İlahlarla bərabər yıxıyorlardı şəhri. Nə qapı qalıyordu quraqlarda nə baca, tıpkı böylə saldırır odunçular ağaca. Yücə bir dağın süsü, bir diş budaq ağacı, dayanır vurur balta zərbələrinə qarşı. Sarsıntılardan illər, titrər, başını sallar, fəqət getdikcə böyür gövdəsində yaralar. Və artıq dayanamaz o ağac bir zərbəyə, bu acıqlı halları görüncə verdim qərar. Həmən evə dönməyə Venus bana oldu yar. Bütün təhlükələrdən bəni gözəl qorudu, alovları söndürdü, düşmənləri uyutdu. Keçib kənar yollardan bizim evə yetişdim. İlk olaraq babamı qurtarmaqdı niyyətim. Tərk etməsi gərəkdi bir an əvvəl diyarı. Götürməyə oraya hazırdım ixtiyarı. Vardı yaxın dağlarda pək əmin bir barınaq, o halbuki evindən istəmədi ayrılmaq. Dedi, madəm ki böylə dağıldı getdi yurdum, yaşamama bənim də qalmadı artıq lüzum. Bəni heç düşünməyin, buraxın evdə yalnız. Siz gənc bir yaşdasınız, sağlam adamlarsınız. Dinçsiniz, güclüsünüz, həmən qaçınız burdan. Tanrılar istəsəydi daha uzun bir zaman. Bənim ömür sürməmi əsirgər düşüyürdü. Bu qədər acıqlı bir fəlakətdən qorurdu. Artıq yetər, bu hali görməm əl vermədimi? Bəlli, ilahlar bənim istədilər ölməmi. Buraxın, bən öləyim burada, kəndi evimdə. Acımayın o qədər şu yupranmış cəsədə. Ən son sayğıları bir ölüyə sunar gibi. Bana vida edərək buradan ayrılınız. Yükündən bən həyatın qurtarırım kəndimi. Almaq için varımı əlbət düşmənlərimiz bu yolda bir hizməti bəndən əsirgəməzlər. Qalır qəbir deyə cənazəm etməm kədər. Bu şərəfdən yoxsunluq bir fəlakət deyildir. Ruhdur önəmli olan, kəmiklə ət deyildir. Bir gün yaxdı canımı göydən düşün yıldırım. Bir cəzaya uğradım, vardı demək suçlarım. Uğradım qəzəbinə göy gürladan Tanrının, şu evrəni çevirən ilahlar ilahının. İşte o gündən bəri böylə bir ixlic oldum. Bu dünyada lüzumsuz bir ömür sürüb durdum. Babam böylə söylüyor, böylə düşünüyordu. İnat edib bir türlü bıraxmıyordu yurdu. Ötədə qarım Greus, oğlum yavrucu Qaskan və bütün bir ev xalqı ağlaşıb duruyordu. Gözlərimiz yaş dolu yalvarıyorduk ona. Dedik, baba, kəndini bu qadar da bıraxma. Bil ki, sənin məhv olman bizim də məhvimizdir. Başsız qalan ailənin yıxımı şübhəsizdir. Acımazsan kəndinə, bari bu xalqa acı. Nə söylədiksə babam qərarından caymadı. Boşdu bütün kanıtlar, yalvarıb yaxarmalar. Çıxmam evimdən dedi, buraxmadı inadı. Bu acıqlı durumda ümitsizliyə düşdüm. Diksindim mən həyatdan, tütdü gözümdə ölüm. Dedim, bari gedeyim, çarpışayım düşmənlə. Öləcəksəm öləyim, cəngdə şərəflə şanla. Bulunduğum durumda var mıydı başqa çare? Aman, dedim, ay ata, nasıl səni bu evdə bən buraxıb qaçarım, var mı buna imkanı? Xeyirsiz mi bu qədər sandın sən övladını? Böylə ağır bir suçun nasıl bir oğul işlər? Bu şəhirdən kimsənin qaçıb qurtulmasını istəmiyorsa göylər, böylə iyimişsə qədər, sənin dəxi qərarın bu ardanın yasını, taləsiz bir vətənin yıxımına qatmaqsa, bir yıxım ateşinə bizləri də atmaqsa, bu zor bir iş deyildir, iş də qapı açıqdır.
ölüm şu yoldan hemen saldırmaya anıktır. Al qanına Priam'ın boyanmış alçak Pirus. Şimdi çıxar meydana o Pirus ki baxtsız, baba gözü önündə oğluna qıydı onun. Babanı da doğradı mehrabında məbədin. Ey benim annem Venus, niçin beni qorudun? Yollarda rəhbər olub şu xanəyə gətirdin. Ailəmizin məhvini seyr etdirmək için mi? Əsirgədin ateşdən, qılıçdan, oxdan beni. Önümdə mi kəsilsin babamla oğlum, qarım? Xeyr, böylə şey olmaz, silahımı gətirin. Sığınağı ölümdür hərbdə yenilmişlərin. Buraxın yenə gedib düşmənlə döyüşəlim. Həp öləcəksək, bari öc alaraq öləlim.